Parkinson xəstəliyinin genetik səbəbi aşkar olub. Florida Dövlət Universitetinin Amerikalı nevroloqları Parkinson xəstəliyinə səbəb olan genetik mutasiyanı aşkar ediblər. Tədqiqat The Lancet Neurology elmi jurnalında dərc olunub. Parkinson xəstəliyi davamlı olaraq irəliyən neurodegenerativ hərəkət pozuntusudur. O, hərəkətsizliyə və demensiyaya səbəb olur. İnsanın fəaliyyət qabiliyyətini tədricən pozur. Hazırda bu diaqnozun müalicəsi yoxdur, lakin onun gedişatını yavaşlatmaq mümkündür. Alimlərin fikrincə, bugün 92-dən çox DNT bölməsi məlumdur ki, onlarda potensial olaraq xəstəliklə əlaqəli 350-yə yaxın gen var. Bununla belə, bu genlərin hər birinin ayrı-ayrılıqda öyrənilməsi əhəmiyyətli nəticələr vermir, çünki onların Parkinson xəstəliyinin inkişafına fərdi töhfəsi minimaldır. Komanda yeni analiz metodlarından istifadə edərək RAB32, SER71, ARG adlı gendə yeni genetik mutasiya müəyyən edib. O, Kanada, Fransa, Almaniya, İtaliya, Polşa, Türkiyə, Tunis, Amerika Birləşmiş Ştatları və Böyük Britaniyada daxil olmaqla dünyada 13 insanda aşkar olunub. Tədqiqatçıların müəyyən etdiyi hər bir yeni gen Parkinson xəstəliyini proqnozlaşdırmaq və qarşısına almaq qabiliyyətini əhəmiyyətli dərəcədə təkmilləşdirə bilər.